Hər kəsə salam. Bu gün Dövlət İmtahan Mərkəzinin birinci qruplar üzrə keçirdiyi qəbul imtahanının suallarına baxacağıq. Riyaziyyat bölməsi üzrə B variantı. Gəlin başlayaq. Birinci sualda bizdə deyir ki, düz bucaqlı ABC 3 bucağında bucaq C 90 dərəcə, BD 12 və DA 8 olarsa, onun daxilinə çəkilmiş çevrənin uzunluğunu tapın. A bizdə DA-nı verib 8-dir, DB 12-dir. Bizdən çevrənin uzunluğunu soruşur. Deməli bir nöqtədən bu A, çevrəyə çəkilən iki toxunan biz bilirik ki, bərabərdir. Deməli, burada AD ilə AY çevrəyə çəkilən toxunanlardır və bunlar bir-birinə bərabərdir. Eyni qayda ilə BD də BN-ə bərabərdir. Çünki bu da toxunandır hər ikisi. Eyni qayda da SY, SN-ə bərabərdir. Deməli, AD 8-dirsə AY də 8-dir, BD 12-dirsə BN də 12-yə bərabərdir. Deməli, B 12-dirsə, onda deməli, C, Y, X-dir, C, N-də X-dir. Bunların dərəcə ölçüləri verilməyib bizə. Davam edəyəyin. Deməli, buradan onda yazıram, Pifagora görə A, C-nin kvadratı üstə gələk, B, C-nin kvadratı bərabərdir A, B-nin kvadratına. Onda olar, A, C, məndə 8 üstə gələk, X-in mörtərcə kvadratı üstə gələk, 12 plus X, yəni B, C-nin kvadratı bərabərdir A, B-nin kvadratına. A, B də məndə 20-dir, 20-nin kvadratı 400. Sadələşdirmə aparıram, x kvadrat üstə gələk 20x çıx 96, 0, x-i tapıram 4. Daha sonra biz bilirik ki, düzbucaqlı üçbucağın daxilinə çəkilmiş çevrənin radiusu, onun deməli katetləri cəmi ilə hipotenuzun fərqinin yarısıdır. Yəni katetləri toplayacağım, hipotenuzu çıxacağım, alınan cavabı da böləcəm 2-yə. Yəni, katetlər, birinci AC kateti 8, bura X4-ü tapdıq, AC olur 12, BC də olur 16. 12 üstə gələk 16, hipotenuz da aydındır ki, 20-dir. Çıxaq 20, bölünsün 2, bu cavab eləyir 4. Çevrənin uzunluğunu soruşur bizdə şərtdə, o da C bərabərdir 2 pi, R-in qiyməti 4-dür, cavab eləyir 8 pi. Keçəyin növbəti suala. Deməli, ikinci sualda bizə deyir, ABC üst bucağında BD tənbülən AB 12, BC 15, AC 18 olarsa AD-nin uzunluğunu tapın. BD tənbüləndir, AC 18-dirsə, mən AD-yə X demişəm, onda DC olur 18 çıxar X, çünki AC 18-dir. Daha sonra tənbülənin xassəsinə görə AD bölək AB bərabərdir, DC bölək BC-yə. AD-nin qiyməti X-dir, bölək 12 bərabərdir, DC 18 çıxar X bölək 15. Buradan çarpaz vurmuşam, 15x bərabərdir 216 çıxaq 12x, 27x bərabərdir 216, x də bərabərdir 8-ə. İkinci sual bu qədər. Yəni, tən bölənin xassəsi, sonra da adi qayda ilə hesablayıb tapırıq. İkinci sual bu qədər, keçəyin növbəti. Üçüncü sualla, bizdə deyir, fx bərabərdir 3 bölək 5x minus 2 funksiyasını, ibtidai funksiyasını tapın. Aha, bu 3 sabit kimi belə qabaqda yazsın, bu 1 bölək 5x minus 2 olur. Biz də bilirik ki, 1 bölək x-in ibtidai funksiyası ln x-dir. Onda 1 bölək 5x minus 2-sinin də ibtidai funksiyası olur ln 5x minus 2. Daha sonra, amma bu 5x minus 2 özüzlüyündə mürəkkəb funksiyadır. Ona görə onun məxrəcdə törəməsini yazıram. 5x minus 2-nin törəməsi də məxrəcdə olur 5. Bu 3-ü də sabit kimi qabağa çıxartmışdım axı. Onda 3 vuraq 5-də 1, o da eləyir 5-də 3. ln 5x minus 2 üstə gələk s. Üçüncü sual bu qədər. Keçəyin növbəti dördüncü suala. Dördüncü sualda 5 faktorial üstə gəlir 2 faktorialı hesablamaq tələb olunur. Bu 120-dir, bu da 2-dir. Cavab 122. Yəni 1, 2, 3, 4, 5-in hasili üstə gələk 1 vuraq 2. Cavab edir 122. Sonra 5-ci sual A parametrinin hansı qiymətlərində? AX kvadrat çıxaq 3AX. Üstə gəl 9 üç ədlisi ixtiyarı X üçün müsbət qiymətlər alır. Bu kvadratik üçədlidir. Kvadratik üçədlinin x-in istənilən qiymətində müsbət olması üçün bunun diskriminantı nağdı sıfırdan kiçik olmalıdır. Daha sonra, müsbət olması üçün ikinci bir şərt, bu x kvadratın əmsalı var, bu a. Bu a sıfırdan böyük olmalıdır. Amma bizdən soruşda ki, x-in istənilən qiyməti üçün mənfi olar, onda deməli a sıfırdan kiçik götürməlidir. D təbii hər iki halda D sıfırdan kiçikdir. İstər müsbət hal üçün, istər mənfi hal üçün. D sıfırdan kiçikdir. Bu kvadratik üçədlinin, yəni mənfi və ya müsbət olmasını əsas ikinci şərt, yəni a-nın sıfırdan böyük və ya kiçik olması müəyyən eləyir. Bizdə müsbət deyir, ona görə a sıfırdan böyük olmalıdır. D-ni sıfırdan kiçik götürürəm, yazıram, diskriminantı tapıram. 9a kvadrat çıxaq 36a kiçikdir sıfırdan. Burada 9a çıxartmışam, açıq 4 sıfırdan kiçik, sıfırlarını tapmışam, biri sıfır, biri 4. Ədəd oxunda plus, minus, plus. Bizə də sıfırdan kiçik olduğu aralıq lazımdır. Cavab olur 0, 4. A, bir də A sıfırdan böyük götürmüşdü yaxud. Ona görə bir də sıfır müsbət sonsudur. Bu iki aralığında kəsişməsi bizə verir 0, 4 aralığını.
5-ci sual bu qədər. Keçək növbəti, deməli 6-cı suala. 6-cı sualda kök altında 12 üstə gəl, 4 kök altında 27 çıxaq. Kök altında 48-i sadələşdirmək tələb olunur. Yazmışam, 12-ni yazmışam, 4 vur 3, 4-dən kök çıxıb 2, olub 2 kök altında 3, 27-ni 9 vur 3, 9-dan kök çıxıb 3, olub 4 vuraq 3, kök altında 3 çıxaq. 48-i 16 vur 4, 16-dan kök çıxıb 4, 4 kök altında 3 sadələşdirmişəm, cavab eləyib 10 kök altında 3. Keçək növbəti 7-ci sualı. 7-ci sualda ABCD bərabər yanlı trapesiyasında AC diaqonalı yan tərəfə perpendikulyar olub, AD tərəfi ilə 40 dərəcəli bucaq əmələ gətirir, bucaq BAC-ni tapın. Deməli, bu AC bu yan tərəfə perpendikulyardır, yəni burada yaranan bucaq 90 dərəcədir. Bizdə buranı verib 40 dərəcə. Onda ACD düz bucaqlı 3 bucaqdır, düz bucaqlı 3 bucaqdır. Bir, deməli, iti bucaqların cəmi 90 olmalıdır. Bura 40-sa, D bucağı avtomatik 50 dərəcə olur. Amma bizdə şərtdə deyir ki, trapesiya bərabər yanlıdır. Onda bucaq D, bucaq A-ya bərabərdir. Bura 50-dirsə, bura 40, bunun də 50 olmasını 10 çatmır. Deməli, burada 10 dərəcədir. Onda bucaq B, AC-ni soruşur, elə axtarılan buraydı, cavab olur 10 dərəcə. Keçəyin növbəti 8-ci suala. Y bərabərdir 21 bölək 7 minus 4 modulda cosinus x funksiyasının qiymətlər çoxluğunu tapın. Biz bilirik ki, cosinus x funksiyası mənfi 1-1 intervalında qiymətlər alır. Amma cosinus kvadrat x modulda cosinus x-in aldığı qiymətlər intervalı 0-1-dir. Ona görə də modulda cosinus x-in ən kiçik qiyməti 0, ən böyük qiyməti 1-dir. Bir dəfə 0 yazacağım yerinə, onda y 3 olur. Bir dəfə də 1 yazıram, cavab 7 olur. Deməli, axtarılan bu funksiyanın qiymətlər çoxluğu 3-7 intervalıdır. Keçəyin növbəti 9-cu suala. Sinus 2x üstə gəl, kök altında 3 cosinus 2x bir tənliyini həll eləyin deyir. Mən bunun hər tərəfini 2-yə bölmüşəm. Olub 2-də 1, sinus 2x üstə gəl, 2-də kök altında 3 cosinus 2x bərabərdir 2-də 1. Bu 2-də 1-in yerinə yazmışam sinus 30. Bu 2-də kök altında 3-ün də yerinə yazmışam cosinus 30. Cosinus 2x 2-də 1. Bu da cosinus alfa çıx betanın açılışıdır. Cosinus 2x çıxaq 30 bərabərdir 2-də 1. Yəni bu cosinus 60 dərəcədə 2-də 1 olur. Yəni 2x minus 30 60 olmalıdır. Oradan da x 45 dərəcə tapılır. 9-cu sual bu qədər. Keçəyin növbəti 10-cu suala. 10-cu sualda bizdə deyir ki, uzunluğu 5 cm bərabər olan parçanın ucları 2 paralel müstəvi üzərindədir. Bu parçanın hər iki müstəvi üzərindəki proyeksiyası 4 cm olarsa, müstəvilər arasındakı məsafəni tapın. Deməli, burada uzunluğu 5 cm olan parçanın bir ucu bu müstəvidədir, bir ucu da buradadır. Aha, bunun da bu proyeksiyası deməli 4-dür. Bunun üzərində də ola bilər. İndi mən bunu da göstərmişəm. Deməli, burada proyeksiyası 4-dür. Buradan bura qədər məsafəni soruşur deyə mən bu nöqtədən bura perpendikulyar çəkirəm. Deməli, bura 5, 4 isə Pifaqora görə 25 çıxaq 16 kökün altında. 9 oradan da çıxır cavab 3. Pifaqor teoreminə görə həll eləyir. Çünki burada yəni üç bucaq düz bucaqlı üç bucaqdır. Keçəyin növbəti 11-ci suala. Rombun diaqonalları 1 və 2 kök altında 2 cm-dir. Romb müstəvisinə aid olmayan M nöqtəsindən bu müstəviyə qədər məsafə 3 cm-dir. M nöqtəsi rombun tərəflərindən bərabər məsafədə olarsa bu məsafəni tapın. Deməli, bu bizim rombumuzdur. M bu yəni romba aid olmayan müstəvi üzəri, müstəvinin yəni müstəvidə deyirlər, yəni rombla bir müstəvidə deyir şərtə görə. Yəni bu yuxarıdadır. Buradan M-ə bu diaqonalları kəsişmə nöqtəsinə qədər məsafəyə mən MO demişəm, ona da 3 demişəm. Yəni şərtə görə. Məsafə 3-dür axı. Daha sonra buradan M-dən romba qədər olan məsafələr də bərabərdir. Buna da endirmişəm bu məsafə, bura da yazmışam MK. Daha sonra burayla da buranı birləşdirmişəm, almışam MOK 3 bucağı. Aha, buradan bu perpendikulyar da bura. Bu həm də düz bucaqlı 3 bucaqdır. Mənə lazımdır MO var, OK-nı tapsam Pifaqora görə MK-nı hesablaya bilərəm. OK da rombun daxilinə çəkilən çevrənin radiusudur. OK bərabərdir, düstur var. D1, D2 bölək 2 kök altında D1-in kvadratı üstə gəl D2-nin kvadratına. Bunun da D1, D2-nin qiymətini yerinə yazsam, onlar 3-də kök altında 2. Aha, OK var, MO var. Pifaqora görə MK-nı tapa bilərəm. MO-nun kvadratı üstə gəl OK-nın kvadratı. Yəni 9 üstə gəl 9-da 2, sadələşdirəndə olur 3-də, deməli sürətə də kök altında 83. Yəni kök altında 83 bölək 3. 11-ci sualın həlli bu qədər. Keçəyin növbəti 12-ci suala. 12-ci sualda bizə deyir, taxta tirin uzunluğu ən azı nə qədər olmalıdır ki, ona ayrılıqda 24 cm-lik və ya 36 cm-lik hissələrə itkisiz bölmək olsun. Yəni 24-ə və ya 36-ya bölünən ən kiçik ədədir. Başqa sözlə desək, 24-lə 36-nın əkobunu istəyir. Əkob 24, 36, avtomatik cavab 72. Sonra keçək növbəti 13-cü suala. 13-cü sualda belə bir ifadə verilib, bunu sadələşdirmək tələb olunur. Mən bura qədər dəyməmişəm. Olduğu kimi yazıram. Bu 5-i bu 5-ci dərəcədən kökün içinə salıram. Deməli, 5 üstü 5 kimi girir kökün içinə. Burada 5 üstü 1 var, olur 5 üstü 6.
Aha, bu da 5 çizə köçün xassəsinə görə bunu buna vura bilərəm. Onda olur 25-ci dərəcədən. Yenə bura qədər dəymirəm. 5 üstü 6 bərabərdir. Yenə saxlamışam. Bunu da yazmışam 5 üstü 26. Burada əsaslar eynidir. Qüvvətlər toplanır. Olur onda 1 tam 25-də 6. Daha sonra burada bu loqarifmdə bilir ki, bu qüvvət qabağa gələ bilir. Bu qüvvəti gətirmişəm qabağa. Qalıb burada loqarifmə 5 əsasdan 5. Bu 1-dir. Bunu da yazmışam. Onda loqarifmə 5 əsasdan bunu da çevirmişəm düzgün olmayan kəsirə. 25-də 31. Bölmədə çıxma olur arada biz bilirik. Onda loqarifmə 5 əsasdan 31 çıxaq. Loqarifmə 5 əsasdan 25. Bu qalır. Bu da 2-dir. Yəni cavab olur. Loqarifmə 5 əsasdan 31 çıxaq 2. Yəni axtarılan bu ifadənin qiyməti budur. 13-cü sual bu qədər. Keçək növbəti 14-cü suala. 14-cü sualda bizdə Z1 bərabərdir. Kök altdakı kosinus 5 də 4 pi, üstə gəl isinus 5 də 4 pi, bir də Z2 bu verilib, yəni 2 kompleks ədəd verilib. Bunların hasilini tapmaq tələb olunur. Biz bilirik ki, bu 2 kompleks ədədin hasilini tapanda bunlar bir-birinə vururam, yəni R1 vuru R2. Vuraq, bir də bunlar toplanır. Bu 5 pi ilə 5 də 4 pi, burada da 5 də 4 pi ilə 5 də pi. Bunlar toplansa, bu 2 vur kök altında 8, bundan 4 çıxır, yəni 16, 4. Burada bunu toplayanda kosinus pi, bunu da toplayanda isinus pi. Yəni bu 2 kompleks ədədin hasili 4 vuraq kosinus pi üstə gəl isinus piyə bərabərdir. 14-cü sual bu qədər. Keçəyin növbəti 15-ci suala. 15-ci sualda bizdə deyir ki, modulda x kvadrat üstə gəl 8x plus 12 bərabərdir x kvadrat üstə gəl 8x plus 12 tənliyini həll eləyək. Deməli, burada bu deməli x 0-dan böyükdür ki, modul x, x kimi açılıb. Ona görə bu olduğu kimi qalır. Bu x kvadrat üstə gəl 8x plus 12-ni 0-dan böyük bərabər götürüb həll eləmək lazımdır. Çünki bu birinci 0 bərabərdir 0 alınır. Ona görə bu bərabərsizliyi həll eləmək lazımdır. Bu bərabərsizliyi həll eləyirəm. 0-larını tapıram mənfi 2, mənfi 6. Ədəd oxumda qeyd eləyirəm mənfi 6, mənfi 2 nöqtələrini. Plus, minus, plus. Cavab olur onda mənfi sonsuzluq, mənfi 6, birləşmə mənfi 2, müsbət sonsuzluq. Çünki bizdən 0-dan böyük bərabər olduğu interval soruşulur. 15-ci sual bu qədər. Bu test topluluğunda da bir məhsulu tənliklər bölməsində belə bir sual olmalıdır. Deməli, oradan tutuşub qəbula. Keçəyin növbəti 16-cı suala. 16-cı sualda K-nası qiymətində y çıxaq 5x bərabərdir 2, y çıxaq kx bərabərdir 3 tənliklər sisteminin həlli yoxdur. Biz bilirik ki, tənliklər sisteminin A1 bölü A2 bərabərdir B1 bölü B2, o da fərqli olmalıdır C1 bölü C2-dən. Yəni, 1 bölək 1 verib 1, 5 bölək K, 5 bölü K, fərqlidir 2 bölü 3-dən. Buradan da K 5 tapılır. Sadə sualdır biraz. Keçəyin növbəti 17-ci sualı. K nası qiymətlərində bu verilən bu çox hədlisinin dərəcəsi ən böyük olar. Gəl ilk öncə bilək ki, biz bilirik ki, çox hədli bir hədlilərin cəbri cəmidir. Bir hədli də o idi ki, yəni bunun qüvvəti natural üstü qüvvət olmalıdır. Ona görə də mən K çıxaq 3, bir də 11 çıx, K-nı 0-dan bunu deməli, 0-dan böyük götürüb yazmalıyam. Yəni K çıx 3 böyükü 0-dan, bir də 11 çıxaq K böyükü 0-dan. Burada deməli, K böyükü 3-dən, burada bunu sadələşdə K kiçikdi 11-dən olur. Deməli, K daxildir. 3-dən 11-ə qədər. Aha, bizdə deyir, dərəcəsi ən böyük olsun. Dərəcənin ən böyük olması üçün bu 36 bölü K var. Bu 36 bölü K-nın ən böyük qiyməti alması üçün K burada gərək ən kiçik ola. 3-11 intervalının ən kiçik ədəd 4-dür. Yəni, K 4 olanda bu ən böyük qiymət alır. Ona görə də, deməli, K-nın azı qiyməti, K-nın 4 qiymətində çox hədlinin dərəcəsi ən böyük olar, yəni 9 olar. 17-ci sual bu qədər. Keçəyin növbəti 18-ci suala. 18-ci sualda Y bərabərdir fx və Y bərabərdir jx funksiyalarının qrafiklərinə əsasən 2f1 üstə gəl, deməli, j5, bir də çıxaq f mənfi 3 ifadəsinin qiymətini tapmaq tələb olunur. Bu funksiyanın qrafiklərinə gəlin baxaq. Funksiyanın qrafiklərinə baxsam, burada f1, f5, bir də f mənfi 3. Bu, eyni zamanda kəsişmə nöqtəsi olduğu üçün, deməli, bunlar J1-ə, J-3-ə, bir də J5-ə bərabərdir. Amma bizdə elə F5 lazım deyil, çünki burada bizdə bu soruşmur, F5 yoxdur burada. Ona görə də mən yazacağım, kəsişmə nöqtəsi olduğuna görə F1, J1-ə bərabərdir, F-3-də J-3-ə bərabərdir. Onda bu verilən ifadə yazmışam bura, onda burada F-ləri J-dən əvəzləyirəm. Yəni, F1-in yerinə yazıram J1, olur 2J1, deməli, F1-in yerinə yazıram burada J1, olur 2J1, üstə gələk J5, F mənfi 3-ün də yerinə yazıram J mənfi 3. Niyə? Çünki bu, yenə deyirəm, bu F,
Deməli, mənfi 3, F1, bir də F5 kəsmə nöqtəsi olduğuna görə bunlar J1, J3, mənfi 3, J5-ə bərabərdir. Qoyuram qiymətləri yerinə. Sonra bizə J-nin bu funksiyası verilib da bu 2x plus 3. Burada 1, mənfi 3, bir də 5 qiymətləri qoyuram və hesablayıram. Hesablayanda alınır 10 üstə gəl, 13 üstə gəl 3. Yəni bu qiymətlər bunun, bu funksiya var, bu 2x plus 3. Bu funksiyada 1, 5, mənfi 3 qiymətləri. Deməli, bu qiymətlərin bu funksiyada yerinə qoyulmağından alınır. Bu 10, 13, bir də 3. Yazmışam yerinə, yəni 1, 5, mənfi 3. Qoymuşam yerinə, hesablamışam. Almışam, cavab alınıb 26. 18-ci sual bu qədər. Keçək növbəti 19-cu suala. 19-cu sualda bizdə deyir ki, perimetri 24 cm, kiçik tərəfi 5 cm olan, deməli, üçbucağın tərəfləri ədədi silsiləmələ gətirir. Üçbucağın böyük tərəfini tapın. Deməli, üçbucağın bir tərəfi 5-dir. Digər tərəfi olsun x, o bir tərəfi olsun y. 5 üstə gəl x plus y bərabərdir 24. Niyə? Çünki perimetri 24-dür. Buradan x plus y-i 19 tapıram. Daha sonra biz bilirik ki, ədədi silsilədə ikincidən başlayaraq hər bir həd özündən əvvəlki və ya sonraki hədlərin ədədi ortasına bərabərdir. Yəni, x bərabərdir 5 üstə gəl y bölək 2-yə. Buradan 2x bərabərdir 5 plus y-ə. Onda yazıram 2x bərabərdir 5 plus y, x üstə gəl y də buradan 19-dur. Sistem tənliyi alıram. Buradan y-i əvəzləmişəm, 19 çıxar x. Daha sonra bu 19 çıxı x-i gətirib burada yerinə yazmışam. 2x bərabərdir 5 üstə gəl 19 çıxar x. Deməli, bu y-in qiymətini ləbər burada nəzərə alıram. Buradan sadələşdirmə aparıram. 3x bərabərdir 24, x bərabərdir 8. X-i 8 tapdım. Onda y-i tapa bilərəm. Y bərabərdir 19 çıxar x, o da 19 çıx 8, o da bərabərdir 11. Deməli, üst bucağımızın tərəfləri 5, 8, 11-dir. Bizdə də şərtdə böyük tərəfini tapın deyir. Ona görə də cavabımız 11 olacaq. Deməli, 19-cu sual bu qədər, keçəyin növbəti 20-ci suala. Loqaritmə 4 əsasdan 4 çıxaq 2x, kiçikdir 2 bərabərsini həll edin. Buradan 4 çıx 2x 4-ün kvadratıdır, kiçikdir 4-ün kvadratından bir də 4 çıx 2x böyükdür 0-dan. 4 çıx 2x kiçikdir 16-dan, buradan da mənfi 2x böyükdür mənfi 4-dən. Deməli, x böyükdür mənfi 6-dan, x kiçikdir 2-dən. Yəni, x mənfi 6 2 intervalında qiymətlər alır. 20-ci sual bu qədər, keçəyin növbəti. Deməli, 21-ci sualla. 21-ci sualda tərəfi 5 cm diaqonalların nisbəti 3-ün 4 kimi olan, 3-ün 4 olan, 3-ün 3 bölünsün 4 kimi olan rombun sahəsini tapın. D1 böl D2 bərabərdir 3 bölək 4. Buradan D1 3x-dir, D2 də 4x-dir. Mütənasib bölməyə görə. D1-in kvadratı üstə gəl, D2-nin kvadratı bərabərdir 4A kvadrata. Mən tərəfi rombun tərəfinə A götürmüşəm. A da 5-dir, tərəfi 5 cm-dir. Aha, sonra D1 ilə D2-nin qiymətini qayazıram yerinə. 9x kvadrat üstə gəl, 16x kvadrat bərabərdir 4 vuraq 5-in kvadratı, yəni 25. 25x kvadrat bərabərdir 4 vur 25, x kvadrat 4, x də bərabərdir 2-yə. Daha sonra D1 bərabərdir 3 vuraq 2, o bərabərdir 6. D2 bərabərdir 4 vur 2, o da bərabərdir 8. Yəni, x-in qiymətini burada yerinə yazıram. Bizdən şərtdə deyir ki, rombun sahəsini tapır. Rombun sahəsi də diaqonalları hasilinin yarısıdır. Yəni, 6 vur 8 böl 2, cavab edir 24. Keçəyin 22-ci suala. Birinci ədəd ikinci ədədin 20%-ni təşkil edir. İkinci ədəd birinci ədədin neçə faizini təşkil edir? Yəni, A bərabərdir 0,2 B-dir. Mən buradan B-ni tapmışam, B bərabərdir 5A. Yəni, B A-nın 500%-idir. 22-ci sual bu qədər. Keçəyin növbəti 23-cü suala. 23-cü sualda Y bərabərdir 24, X bölək X kvadrat plus 16 funksiyasının ən böyük qiymətini tapın. Mən bu funksiyanın, deməli, törəməsini tapmışam. Törəməsini tapıb, deməli, sıfıra bərabər eləmişəm. Bu funksiyanın törəməsi, nisbətin törəməsi kimi getmişəm. Yəni, birincinin törəməsi vuraq bu, çıxaq bu vurulsun. İkinci, bunun törəməsi, aşağıda da təbii bu x kvadrat plus 16-nın kvadratıdır. Aha, x kvadrat plus 16-nın kvadratı. Daha sonra sadələşdirmə aparmışam. Bunu açıb sadələşdirmə, axırda cavab alınır 384 çıx 24 x kvadrat bölə x kvadrat plus 16-nın kvadratına. Sonra törəməsini sıfıra bərabər edib böhran nöqtələrini tapmışam. Buradan sürəti sıfır götürmüşəm, x-i tapmışam, mənfi bir də müsbət 4. Ədəd oxunda qeyd eləmişəm, mənfi 4 bir də 4 nöqtələrini. Daha sonra bu mənfi 4 və 4 intervalında, həm 4-dən bu yanda, yəni həm mənfi 4, 4, həm də mənfi sonsuzluq, mənfi 4 intervalında qiymətlər bu törəmədə yerinə yazıb işarələrini müəyyən eləmişəm. 4-dən bu yanda qiymət qoyanda burada, yəni yerinə cavab mənfi, burada müsbət, burada da mənfi. Biz bilirik ki, funksiyada, deməli, işarə mənfidən müsbətə doğru dəyişirsə, bu onun, deməli,
minimumudur, müsbətdən mənfiyə dəyişirsə maksimumudur. Bizdə də 4-ü istəyir, maksimum qiyməti, ən böyük qiymətini 4-dür qoymuşam burada yerinə, 24 bax burada, yəni funksiyanın özündə bu 24 x bölə x kvadrat plus 16-dır. 4-ü yazmışam yerinə, cavab edir 24 vur 4 bölə 16 plus 16, cavab edir 24-ü 4-ə vuranda 96, 32-yə böləm cavab edir 3. Yəni 23-cü sual bu qədər. Yəni törəməsini tapıb, böhran nöqtəsini tapıb qeyd edirəm. Maksimumu tapıram, gətirib yerinə yazıram, cavabı qeyd edirəm. Sonra 24-cü sual hündürlüyü 6 cm olan silindirin, deməli daxilinə doğranı 10 cm olan konus çəkilmişdir. Silindirin yan səthinin sahəsinin, konusun yan səthinin sahəsinə nisbətini tapın. Mən bilirəm ki, bu deməli bu içinə bu silindir, bu da bunun içinə çəkilən konus olsun. Silindirin yan səthi 2 pi r/h-dır. Yan səth konusu da PRL-dir. Deməli, silindirin yan səthinin 2 pi r/h-ın 2 pi PRL-ə nisbəti 2 h bölə l verir. Buradan h var 6-dır, l də konusun doğranıdır, bu da 10-dur. Cavab eləyir 2 vur 6 bölə 10, cavab eləyir 1.2. 24-cü sual bu qədər. Keçəyin növbəti, deməli 25-ci və sonuncu suala. Bizdən 25-ci sualda uyğunluğu müəyyən edin deyir. 1 x plus 9-un kvadratı üstə gəl y minus 12-nin kvadratı bərabərdir 25-ə. Burada deməli x plus 9 bir də plus y minus 12-nin kvadratı bərabərdir 25. Bu mərkəzi mənfi 9, 12 nöqtəsində və radiusu 5 olan çevrənin tənliyidir. Deməli mərkəzi mənfi 9, 12 nöqtəsində və radiusu 5-ə bərabərdir. Aha, bu yəni D bəndində var. Daha sonra koordinat başlanğıcına qədər, yəni 0, 0-ə qədər olan məsafəni tapmışam. Yazmışam, mənfi 9-un kvadratı üstə gəl 12-nin kvadratı. Bu 81, 144, 225, cavab edir 15. Da çıx sıfırları yazmamışam da, onsuz da bilinir o. Deməli, 225, cavab edir 15. Yəni, koordinat başlanğıcına qədər məsafədə 15-dir. Deməli, cavab C, bir də D. Çevrənin mərkəzindən koordinat başlanğıcına qədər məsafə 15-dir. Bir də mərkəzi mənfi 9, 12-dir. Sonra, deməli, və radiusu 5-ə bərabərdir. Birinci sualın cavabı oldu C və D bəndləri. Keçəyin 2-yə. İkincidə deyir, x minus 6-nın kvadratı üstə gəl, y plus 8-in kvadratı bərabərdir 121. Burada, deməli, bunun mərkəzi 6 mənfi 8 nöqtəsidir, radiusu 11-dir, onda diametri 22 olur. Bizdə də Y bəndi də deyir, diametri 22-yə bərabərdir. Və, deməli, mərkəzə qədər olan məsafə, yəni 6-nın kvadratı üstə gəl, mənfi 8-in kvadratı 100, ondan da kök çıxır 10. Deməli, B bəndində də çevrənin mərkəzindən koordinat başlanğıcına qədər məsafə 10-a bərabərdir. Onda cavab olur, diametri 22, deməli, Y, bir də B bəndləri, 1CD, 2BY. Keçəyin, deməli, bu üçüncüyə, yəni X kvadrat üstə gəl, Y kvadrat üstə gəl, 14, X çıx 12, Y bərabərdir, mənfi 81-ə. Deməli, üçüncüsündə də mən burada bu yazmışam, bu, elə bir ki, X kvadrat üstə gəl, 14X. Bunu elə bir A üstə gəl, B-nin mörtəlizə kvadratı yazmaq üçün bunu bölürəm 2-yə 7. Yəni, bura bir dənə kvadratı çatmır 7-nin. 49 əlavə eləyirəm. Burada da Y kvadrat çıx 12Y, bu da bölürəm 2-yə 6. Burada da, deməli, 6-nın kvadratı 36-nı yazdım. 49-la 36-nın cəmi 85 eləyir. Amma bizə, deməli, 81-i bu yana gətirirsəm, bu müsbət 81 olar da. Deməli, mənə bir dənə buradan çıx 4 yazsam, bu elə 81 eləyəcək. O ilə keçirəndə mənfi 81 olacaq. Ona görə də çıx 4-ü yazıram bura. Daha sonra bu verir x plus 7-nin kvadratını, bu da verir, deməli, y minus 6-nın kvadratı, yəni bu 3 ət x plus 7-ni, bu y minus 6-nın kvadratını, deməli, bərabərdir, 4-ü də keçmişəm önə 4-ə. Deməli, mərkəzi mənfi 7-də 6-dır, radiusu da 2-yə bərabərdir. Bu da uyğun olaraq bizdə A bəndində var. Mərkəzi mənfi 7-də 6 nöqtəsində və radiusu 2-yə bərabərdir həqiqətən də. Bu da, deməli, 3-cü sualın cavabı olur. Deməli, 1 olur CD, 2 olur BY, 3 də A bəndi. Bu qədər. Videonu bəyənməyi və paylaşmağı unutmayın. Kanala abunə olun zəhmət olmasa. Paylaşın ki, daha çox abituriyentə, daha çox insanlara xeyrimiz dəysin. Diqqətinizə görə çox sağ olun.